Üçüncü ixtisas qrupunda TC və DT alt qruplarının yaradılmasını nəzərdə tutan dəyişikliklər Nazirlər Kabineti tərəfindən təsdiq edilib. Bunu Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə keçirdiyi mətbuat konfransında bildirib. Onun sözlərinə görə TC alt qrupuna daxil edilən beynəlxalq münasibətlər və regionşünaslıq ixtisaslarının müsabiqəsində iştirak etmək istəyən abituriyentlər imtihanın ikinci mərhələsində Azərbaycan dili və tarix fənləri ilə yanaşı coğrafiya fənnindən DT alt qrupuna daxil olan digər ixtisasların müsabiqəsində iştirak etmək istəyən abituriyentlər isə ədəbiyyat fənnindən imtihan verəcək. O qeyd edib ki, hər iki alt qrupa daxil olan ixtisasların müsabiqəsində iştirak etmək istəyən abituriyentlər ikinci mərhələdə Azərbaycan dili, tarix və ədəbiyyat fənləri üzrə imtihan verdikdən sonra əlavə olaraq coğrafiya fənnindən imtihan verməlidirlər. Abituriyentlər ali təhsil müəssisələrinə sənəd qəbulu zamanı üçüncü ixtisas qrupu üzrə elektron ərizə doldurarkən öz istəklərinə uyğun olaraq ərizələrində təhsil almaq istədikləri ixtisas və yaxud ixtisaslara uyğun olan iki alt qrupdan birini yaxud hər iki alt qrupu seçmək imkanına malikdirlər.